tanımağa oturum istedim. Öyle şeyler mesela de uygun gelmez. Öyle bir mesele değil, uygun gelmez. Siz açıklaya da bilirsiniz, açıklaya da bilirsiniz. Onda siz ne söyleyebilirsiniz? Yok, ben demişim, ben zaten ben çekmiş olup biz deyip de. Ben bir tıklarına orada demişim. Ne var, neyi niye bilirim, neyi niye bilmirim, bu demişim. Yani ben onları eşit hemşem de bakmamışım. Bakmamışım. Söz olunca da haa, bahçede neydi o da? Deyle ki. Ha, bakmamışım. Ve o da deyip. Bakın açık fikir burada orijinal şey yok. Ne şey demek, mecbur şey yok. Dıl demesin de adım maddiye de göre geldi. Ya burada üstüne yani maddiye de gelin. Üstüne yet demesin de ki. Yani maddiye de göre geldi. Bak niye bu başta sigorta var mı? Olsun da o diyen de niye? Kadın neyse nane vurucu. Kadın özünü arkaya süper. Yani de özünü arkaya, özüne de desteği olmak için aynı vurucu. Yok daha öyle. Elə şey olmursa niyə ilə vurulcu? Və yaxud da qadın özünün varı desə da bu şeylə. Niyə gəlim yenə də niyə ilə vurulcu? Sən çəkin və eləşdə də. İndi ikinci də fikirləşin. Nə şansı, nə kəbəbələr, ya da siz də məyli gibi, siz də mən də belə. Nə sizə şey gəlməsin də mənə, hala bir ki yox. Yəni mən kişi falan, yəni mən istəmirəm ki, siz bu da təmbəl qaldınız. Önü bir şənə deyəlim ki, biz də alırız. Nasıl? Yani ben yalanlar söz vereyim, aile ev formasyonu söz verip sonra yalancı çıkın, bu mertim ölüme beraber. 53 yaşımda keşke bilmiyorum, hayatta 1 yıl, 2 yıl mesela ki günü de ölmeden düşürem, mesela evvelki provokasını bilmesin. Destek olun benim, sen demeyeceksin benim ki sen bana böyle söz vermiştin. Olmaz ki bu saat biz ne yitirdik keşke. Hiçbir yer açık olduğunu söylemesi bir bak olur. Yani ben cavan değilim ki bu yıl olmasın ki lanet olsun orada sorun. Yani yaş geriye gelir de ben de mühürçü diyorum. Çık danışaq. Ki maddiyatla nəsə bax ona bir dənə aydınlıq gətirin. Həm sizə gələn taliblər eşitsinlər. Həm də bizə aydınlıq. Gülnar xanım, mən sizə deyim bu məsələyə Ümid bəy cavab verməmişdən öncə mən düşünürəm ki, əslində biz bir səhv addım atdıq. Səhvimiz nədə oldu? Həmən gün Gülü xanım gələn günü biz onları studiyadan göndərdik ki, kadr arxasında onlar söhbət eləsinlər. Və onlar demək olar ki, orada bütün suallarını bir-birinə verdilər. Və bugün Gülnar xanımın o sualı ünvanlamağının səbəbi, o maddiyyat məsələsi, onların arasında artıq baş tutmuşdu bu söhbət. Mənə Amma... gəlir ki, onlar, bax elə bu sujetdə ilk dəfə danışası olsaydılar, orada tamam başqa suallar səslənəcəkdi. Və onların bir yerdə münasibətinin alınmamasının da səbəbi, təbii ki, elə bax burada kadr arxası onların danışığında olan bir-birinə verdiyi sualların cavabıdır. Amma əslində biz səhv eləmədik. Çünki o sualların hamısını bu saat onlar bir-birinə verəcək burada. Nə baş verdi orada? Maddiyyata bağlı olan nə idi? Yo, burada bir şey. Mən vallahi... deyim, açıq deyim. Hə. Mən deyim, qoyun. Aha. Mənim sualıma görə gəlsin. Yox, vallahi çox. Xanım dedi ki, mənim oğlum var. Hə. Mən oğlumla yaşayıram. Mənim yaşadığım bir ünvan yoxdur. Mənim oğlumu evləndirəcəm. Sənli və mənli ailəyə olacaqsa, sənin də oğlun üçün, mənim də oğlanlarım üçün, sənin oğlanların üçün və mənim də oğlum üçün güngüzaran düzəltməliyik. Düz deyib. Çox düz deyib. Və bəy də dedi ki, Ümid də dedi ki, mənim o yaşım deyil, mən öz həyatımı yaşamaq istəyirəm. Mən sənə ümid verə bilmərəm ki, sabah mən sənin oğlun üçün... Hətta heç öz oğlanlarım üçün də, mən bilmirəm. Mənim günüm güzaranım yoxdur, qardaş. Məlim, mən nəyəm buyam? O qədər xülasə elədiniz ki, o qədər gözəl dediniz ki, hamı... Səhv dedimsə deyin, səhv dedim. Nöqtəsiz. Düz hər ikisi də razı qaldı. Hər ikisinə hörmət duyulan bir hissdir. Adam özü üçün yaşamaq istəyir, o da balasını şirəmək istəyir. Bax, bu məsələyə görə pozuluşdular. Amma mən bu müəllimə bir dənə söz demək istəyirəm. Buyurun, müəllim, buyurun. Bax, mən sizin evinizin quruluşuna baxdım. Xanımının ətirlərinə baxdım. Bilirəm, adamın ən əziz adamı. Canı ciyəri, neçə il bir yastığa baş qoymuşsun. Mən çox üzr istəyirəm. Mən Elgiz Əkbərin adını çəkmədim. Bu proqramların ən özəyində dayanan da Elgizli axşamlar. Hansı ki, bəzi aparıcılar hətta ekspert kimi yalvarırdılar ki, Elgiz xahiş edirəm məni ekspert kimi proqramına çıxart. Mən buradan Elgizi salamlayıram. Elgiz unutdum, amma sən unudulacaq oğlan deyilsən. Eşq olsun sənə.
Sənin salamını çatdırmışam ona. 21 yaşında ilk dəfə məhz Elgizli axşamlara çıxmışam. Hər həftənin 4-cü günü. Birinci bəli, oldu. Bəli, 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 Elgiz onu da söylədi. Elgizin bu elədiklərini danmaq olmaz. Sanıdan, ona görə də buradan salamlarımı çatdıram Elgizə. Eşq olsun sənə. Qaldı. Buyurun. Elgiz bir duzdur. O özünə görə çox duzlu oğlandı. Mən indi qardaşıma bir demək istəyirəm. Bax, əzizim, adamın yaxını rəhmətə gedir. Bax, Allah rəhmət eləsin, sənin xanımın şəhid olmayıb ki, rəhmət olub. Neçə ildə ona qulluq eləmişsən, əziyyət çəkmişsən. Bu gün evinə, evinə öz həyatımı yaşamaq üçün bir xanım. Bax, mən bir xanım. Mən sənin evinə gəlmərəm. Mən sənin evini gördüm. O sandığın içində arvadın paltarlarını çıxardırsan, onları verə ehtiyacı olana. Var, apar ver camiyə, qoy paylasınlar. O evdə o xanımın ətrini görən xanım, sənə necə xanım ola bilər? Sən əgər öz xanımın xəyallarınla yaşayırsansa, yeni həyat qura bilməzsən, sən keçmişi siləcəksən, burada saxlayacaqsan. O buradadır və buradadır. Və sənin evinə gələn xanımın ətirləri qoyulacaq ora. Düzdür. Xanımının paltarları qoyulacaq o sandıq. Bir... Bu saygısızlık değil. Sen bu saygısızlık eləsən, değil. Sənə gələn qadın biləcək ki, yeni bir həyat. Əlbəttə ki, sən əgər oğlanların üçün və qarşıdakı adamın evladı üçün bir şey eləməyəcəksənsə, sənə gələn qadının evladı gərək olmasın. O qədər. Çox sağ olun. Fikirlərin də razıyam. Bir də bağışlayın, mən bir haşı çıxmasam, Hüşnəs xanım. Mən bura çıxanda, mən özüm, mən ən yaxın, məsələn, kiçik bacım. Mənə iradın bildirin, neyə irad... Sən o iradı saxla deyəcəksən. Mənə maraqlıdır ki, tək bu məsələ sizi bir-birinizdən ayırdı. Ürəyinizdə bir-birinizə qarşı ilk qığılcım varmı, yoxsa yoxdur? Məndə yox. Bir dənə mikrofonu zəhmət olmasa, ətafət. Birinci, yenə bir daha yəni dəyər verib gəldiyin ərə bir xanıma təşəkkür edirəm. Sağ çox sağ olun xanım, mənə dəyər verdiyin üçün. Mən buradan oraya keçin gücü suallarımı beynində hazırlamışdım. Mənim ilk sualım xanıma bu oldu. Cavan vaxtı, cavan vaxtı, uşaq hələ körpü olan vaxtı. Otur, otur, mən gəlirəm. Nəcəb, ərə getmək fikrinə düşmədiniz. Bu yaşda düşdük. Bu yaşda düşdük. Bir dəqiqə xanım. Əslində, uşaq oxuyub, indi institut oxuyub, universitet oxuyub, qurtarıb, maaş alır, xanım özü işləyir, maaş alır. Yəni, ən çətin dönəmlərdə ərə getməyib, niyə məhz bu yaşda? Yox, sizin səhviniz var. Yox, yox, bircə dədəm xanım, mən istədiyimi almaq istəyirdim. Əgər bu insan yaşa dolduqca özünü tək görmək istəmirsə, yanında bir hayan istəyirsə, sökənləsi bir kişi istəyirsə... Artıq oğlan evlənəcək vaxtında. Burada nə ayıb bir şeydir? Ayıb demədim. Əksinə, o balasını yerbəyər eləyib, o balasını ağlayan yaşdan, özünü batıran yaşdan çıxardıb. İndi balası əyək üstündədir, indi ona görə də ailəsini qurmaq istəyir. Mən bir şey başa düşmədim ki, Ümid kişi, siz hər gələnə 8 ildir sən niyə boş qalmışsan Bakıda, 20 ildir sən niyə ərək getməməsən, qardaşın sənə niyə arxadayaq durmayıb, bu kimi suallar, sən niyə evlənmirdin? Sən elə bir il yarımdan sonra sən evlənirsən, hamı elə deyil də, qardaş. Ümid kişi... Gəl, indi belə deyək. Mən sualları zəlməliyim. Ümid bəy, incimə, gələn belə bir sual... Yox, yox, incimə, məndə belə bir sual qoyum ortaya ki... Onda, nəyə görə səni də qınayanda ki, niyə il yarımdan sonra tez bazar evlənirsən? Niyə onda deyirsən ki, arvadın vəsiyyəti yazıqdır? Bak, razıyam. Mən birinci sualları niyə sərt qoyuram xanımlarına? Mən istədiyim cavabı almaq üçün. Mən yumuşaq danışım, mən öndə o yaşım deyil ki, yüngül-yüngül. Hansı xoriki xoşlayırsan, bürcün nədir? O, mənə adiyyəti yoxdur elə sualları. Mənə istədiyimi tapdır. Yox, ailə olacaqsınızsa, niyə onun da oğluna sən dəstək olmayasan? Əgər mən dedim dəstək olmayacağım, mənim də 53 yaşım var. Mən geriyə gedirəm. Bu il bilmək olmuyor. Ay qardaş, nə bilirsən ki? Söz verdim ki, mən tutaq xanıma söz verdim. Mən maniyakam. Yox, söz verdim. Ailə qurduq. Ümid. Alınmadı. Sonra mən nə kişi kimi olacaq, sən nə kişi kimi, sən söz verirsən, gətirmişsən. Əgər birincisi maddiyyata görə ailə qurulacaqsa, o ailə deyil. Ay, sağ olun. Bu bir.
İkinci. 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 Bəli. Bu yaşda siz hamınız o pragmatik kimi düşünürsünüz. Yani ağınla başla fikirləşirsiniz ki, bəli bu belə necə olmalıdır. Həyatınız, siz kefdən evlənmirsiniz ki. Siz həm də dərd ortağı olacaqsınız da. Bəs yaxşı, sənin oğlanlarının corabın yuyacaqsa, geyimini geyindirəcəksə, paltarın yuyacaqsa, onların qarşısına yemək qoyacaqsa, ona dəstək olacaqsa, evləndirəndə xonça tutub onun qapısına elçi gedəcəksə, bir analıq yeri olacaqsa orada, niyə də sən ona ata kimi rəftar eləməyəsən? Mən dedim ki... Sabah yaxşı, onun oğlunun, yaxşı, baxın, xristiyanlarda belə bir adət var da, evlənəndə deyirlər ki, aclıqda və toxluqda, ağır gündə və şirin gündə, acı gündə və xoş gündə, hər zaman yanı xəstəlikdə və sağlamlıqda hər zaman yanında olacağına söz verirəm deyir. Düzdür. Hə? Düzdür. Yəni burada siz nəyə söz verirsiniz? Yaxşı. Deyək ki, oğlu ilə bağlı qoyduq qırağa. Siz bir-birinizə nəyə söz verib bir-birinizlə birləşirsiniz? Mən... Hansı günü? Gəl kef eləməyə birləşək. Bəli. Bəli. Ümid müəllim o istəyir. Yəni ailə deyirik. Nar müəllim. Baxın, ailə qururuq da. Qardaş, əzizim, Ümid kişi. Sənə o qədər saygım var ki mənim. Sağ olun, çox sağ olun. Sonsuzdur. Əvvəla ona görə ki, bu vətənə elə iki dəyərli oğul böyütmüsən. Sonsuzdur ona görə ki, xəstə xanımının ömür boyu xidmətində dayanmışsan uzun illər. Sonsuzdur ona görə ki, özünə hörmət qoyan kişisən. Səliqən yerində, səhmanın yerində, məntiqin yerində, ağlın yerində. Sağ olun, çox dəyər verdiyinə görə çox sağ olun. Bəzi məqamlarda səninlə razılaşa bilmirəm. Siz bu qadınla əl-ələ tutdunuz, bu yox. Qeyrisi ilə. Tutduq əl-ələ ki, biz izdivaca giririk, biz bir-birimizə nəyi söz verək? Ay, sağ olun. Hə? Ancaq xoş günlərimizi bir-birimizlə keçirdəcəyik. Bəs pis günlərimiz olmayacaq bizim? Həyatı ilə olur. Bəs ağır günümüz olmayacaq bizim? Bəs sənin xəstələndiyin, mənim xəstələndiyim gün olmayacaq? Bəs mənim oğlumun sabah bir yerdə dava elədi. Gələcək ki, gəl gedək bir çözək bu məsələni. Gəl gedək filankəsin qızının qapısına elçi gedək. Görək nə deyir o? Sən də mənlə gedək. Çünki sən mənim ikinci həyatımsan, arxamsan. Daha bundan sonra bir də biz bu addımı atmayacağıq. Adam 3 dəfə, 4 dəfə bu addımı atmır. Düz, İkinci həyatı quranda ağıllı qadınlar düşünərək bu addım atırlar ki, artıq Allah. Üçüncü dəfə mən bu uçuruma getməyəcəm deyə. Aklınlar. Və əhsən olsun o qadınlara da. Mən doğrudan da əhsən deyirəm o qadınlara da. Ağılla ikinci ailəsini qurur, gözəl ailə yaradır, övladlarını bir yerə cəm eləyə bilir. Nə gözəl, mən alqışlayıram o qadınları. Halal olsun. Halal olsun. Həqiqətən də halal. Yox, övladın düşünən anaya halal olsun, onu mən deyirəm. Əlbəttə. Ancaq mən bir söz, mən yalan danışıb, mən 53 yaşım var. Birincisi, mənə səhv eləmək ixtiyarım yoxdur. 53 yaş çox yaxşı. Bircə də xanım, bircə də siz danışdınız. Mənim üçün yoxdur, mən bilmirəm, bəlkə 5 ildən sonra yoxam. Bircə də xahişim, çox hörmətim var. Bu sözüm axırı çatdı. Cavan oğlansa, nə olur 53? Mən birinci bura gələndə özüm ekspertlərin üstünə gedirəm ki, mən özümü, mənə öz yaxın bu kiçik bacım, ən iradlı edirsən, özümü çox təkəbbürlü aparırsan, çox özünə razı görsənirsən efirdə. Mən onu qəsdən edirdim. Qoy, mənə müraciət edən xanımlar güclü xanımlar olsun. Zəif xanımlar gəlib mənim qarşımda efirdə. Pis vəziyyət düşüb getməsinlər. Yox, nə demək istəyirsiniz? Gülü xanım zəif xanımdır. Xeyr, güclü xanım öz tələbi. Gülü xanım güclü xanımdır, ona baxan kimi görür. Mən onun qarşısında qoyduğu tələbi eləyə bilməyəcəmsə, yalancı çıxıb başa aşağı gedəcəm. Ömrü boyunca mən başa aşağı toxundum. Maraqlı bir yerə toxundum. Güclü xanım nə deyirsiz ki, kimi gözləyirsiniz? Bax, birincisi. Yox. Gök gök görək, Ümit müəllim, buyurun. Siz nə danışırsınız? Mən ölməmişəm. Mən ömrü boyu heç vəzifədə olan qardaşımdan bir manat pul istəməmişəm. Ümit müəllim, bir dənə cavab verin. Bir dənə cavab verin. Bir də təkrarlayım. Mən kəşdirmir xanım. Yox, yox. Xanım kəşdirmir. Ekspertlər təzə gəlmiş, ekspertlər var. Burada bir də kəşdirmir xanım. Ümit müəllim, bax güclü xanımları çağırdı. Qınardan qurtarın sonra keçin öbür tərəfə. Qınardan qurtarın sonra keçin. Güclü xanımları çağırdınız. Kimlərdir güclü xanımlar sizcə? Birincisi Masir. Masir deyəndə mən nə Masir? Masirlik nədir? Masirlik birinci sadəlikdir. Olduğun kimi görünüb, göründükün kimi olmaqdır. Mən masirlik bunu görürəm. İncəlikdir, zərifdir bu qadının. Bunlardır. Dünya görüşü. Mənim üzböz oturub debat apara bilsin. Üzböz aparıb, bax, Savadlı xanım suyxusu nasılsınız? Keçək hüquqa sizinlə cinayət məclisindən, profesyonel məclisindən danışa bilərəm. Keçək bədii dildə danışaq, danışaq. Lor dildə danışaq, danışaq. Nə demək istəyirsən? Akademik dildə deyirsən, danışaq. Yox, mənim həyatım var... Düşüncə olaraq, kafa olaraq, ötkəmlik olaraq, bəli, mən gecə oturub, gecə oturub xanıma bir də baxışayım. Sizi nümunə olaraq göstərir. Amma minnətdaram, əlbəttə ki, biz nümunəyik ki, burada əyləşmişik. Mən bax, gecə oturmuşuq, ikimiz... Bu xanım o qədər xoş bir xanımdır.
Bəli. O qədər xanım xatındır. O qədər axı, baxımlıdır. Bir dəqiqənin içərisində hüquqdan, nə bilim, həkimlikdən, nə bilim, müəllimlikdən danışmaq olmur. Amma burada hər şey başlayıb. Mən bilirsin necə həyatım rəngabərəng keçsin. Bilirsən ki, Gülü, bilirsən ki, mən səni çox istəyirəm. Mən də sizi baxın, çox istəyirəm. Baxın, Gülü, bilirsən ki, mən də sənin xətrimi çox istəyirəm. Və sən də mənim xətrimi çox istəyirədiyinə görə bu gün buradasan. Bəli. Və balan da ona görə deyib ki, Zaur bəy ordadırsa, Günay xanım ordadırsa, gedirsən ora. Bax. Bir saniye. Niye ilk baştan o sözü dedim? Belki senin hiç oğlun ondan hiç neye kabul edemeyecek. Olabilir de kabul edemezsin. Olabilir de kabul edemezsin. O sualların verdiği. Ben de misal için. Sen nece dedin o sualı? Bir tane burada da diyebilirsin. Ben dedim ki misal için iki oğlunuz var da. O evlenende yani. Necə lazımdırsa mən iştirak eləyəcəm də. Yəni gücüm nəyə çatırsa mən eləyəcəm, hazıram. Mənim oğlumun evlənmə vaxtı çatanda necə kömək eləyə bilərsiniz? Oğlunuzun neçə yaşı var? 24 yaşı var. Aha. Aha. Necə kömək eləyə bilərsiniz? Misal mən demirəm siz mənim oğluma ev alın. O sözü mən demirəm. Yəni deyə gəlirəm. Yəni mənəvi də yəni o da kömək eləyə bilər. Mən də siz də dəstək ola bilərsiniz yoxsa yox? Dedim mən dəstək ola bilmərəm. Mən bir dəfə qazanıram, bir dəfə qazanmıram. Soruşdum, pensiya alırsınız? Dedi, yox. Aha. İşləyirsiniz? Yox. Alver eləyirəm, dedi. Elə vaxtı olur alverim, elə vaxtı olmur. Gülə, əslində sağ olsun, bir saniyə bacım. Bir saniyə. Birinci o pəmbə tozu buraxıb, sonra səni yarı yolda qoymadı. Sağ olsun. Yenə kişi yana hərəkət eləyib ki, seçimini... Saygısını öz seçimidir de. Bak, həmişə deyirəm ki, bu adam belə istəyir. Ama Gülü xanımı da mən alqışlayıram ki, gələcəyi üçün bunların hamısını soruşubdur. Xaricdə cəmaat evlənəndə deyir ki, nə qədər maaşı alırsan? Yo, maaşı azdır, mən saxlaya bilməz. Zahar müəllim, bilirsiniz niyə? Niyə də yox? Bilirsiniz niyə bu sualı verib? Çünki artıq başı daşdan, daşa deyil. Bəli, bəli, 17 il dəziyyət çəkirəm. Ona görə. Yo, xanım, özüm öz ayağımın üstündə durmuşam. Xeyrül məsələ nəyə gəlməli? Səhv deyir, qardaş, nə inirsən? Onda mən sizlə mənə dəstək olmayacaqsa, mən niyə ailə qurmalıyam ki? Özüm elə öz ayağım üstə durarım. Bir ailədirsə, bir ailədirsə kömək eləməlisiniz. Xanım, eləməliyəm. Əgər sən eləyə bilməsəm necə? Siz xanım haqqında çox kəskin danışdınız. O bir xanım da gəlib burada oturubsa, siz ona çox hörmətlə yanaşmalısınız. İkincisi, mən o xanıma, mən burada indi birinci dəfədir görürəm də. O tək ana olub və əziyyətlə o uşağı böyüdüb. Bugün o sizi sığınaraq, bəlkə bir dəstək istəyir. Nəyə görə kişinin borcudur, ailədirsə, əgər ailədirsə, ailə qurursunuzsa, az da olsa dəstək olmalısınız. Əgər səmimi ailədirsə. Əgər səmimi ailədirsə. Əgər səmimi ailədirsə. Yox, siz düz danışmışsınız. Sizin dediklərinizi mən qəbul eləmirəm. Ona görə ki, əgər bir ailə olursa, bir qadın bir kişiyə sığınırsa, sizin ona dəstəyiniz lazımdır. Hər tərəfli. Elə oğluna da yardım edib kömək eləməlisin. Elə bir şeyləsi onun nəyinə lazımdır. O zaman da qınanılacaqdır ki, bir ana bu yaşında çıxıb ailə qurmağa, amma oğlunu unudub. Bir oğlu var 24 yaşında. Yox, oğlu, oğlu Allah aşkına ayaqsa durmağa başarır. Mənim oğlum 24 yaşında, o da 24 yaşında böyük oğlum. Hələ deyirəm, gəl evlən sən. Deyir, hələ mən evlənmək fikrim yoxdur. Hələ Göyçə gölünün üstündə 2200 metrdə. Mən də oğlumun indi bir yani, dəqiqə evlənmək fikri yoxdur. O deyir, mən elə bir həyatımı qurum. Bir... Yox, baxın, mən elə gəlir ki, burada sınaq sualları olubdur. Xanımın öz sınayıcı sualları bir cürədir. Umudun da sınayıcı sualları başqa cürədir. Bax, o sualla bugün o öz istəyinə cavab tapıb. Bugün onun oğlu hələ evlənmək fikri yoxdur. Və o ağıllı bir qadındır. O düşünə bilərdi ki, mən ailə quraram. Sabahlarım ailəmə elə baxaram ki, o kişi deyər ki, bilirsən nə var, gəl gedək sənin oğluna bir ev alaq. Hamıza hörmətlə yanaşıram. Belə də baxıram Günəş Vidən, xanım da aristokrat, çox təmiz natiq danışır. O yoldaşa da hörmətlə yanaşıram. Mənim ilk sualım belədir. Mən başa düşürəm ki, bəy oğluna görə onu qəbul eləmir. Möhkəmdir girən? Mikrofon işlidir, sən mükəmmel. O oğluna görə. Lap belə bugün onun oğlunun qulaq qırağı. Xanımı qəbul edirsiniz. Siz onu evdə qeydiyyata salasınız ya yox? Zaks bizim rus dilindir. Bir də qeydiyyata salasınız, yoxsa elə müvəqqəti mi? Maraqlı sualdır. Mikrofona. Bəli. Yox, bilirəm də başa düşürəm. Əgər mən bu xanımla öz
xanım kimi qəbul edəcəm ki, əlbəttə zəxsimə salıramsa, evimin də qeydiyyatı düşməlidir. Halbuki mənim evimin sənədi yoxdur bu dəqiqə, orada ümumiyyətlə heç kəsin evimin sənədi yoxdur. Hələ bələdiyyə sənəddir, nə vaxt küpçələr paylanacaq, aftın olmalıdır, qadın hüququdur, bu mənim həyat yolu. Olması qeydiyyata düşməmək üçün əsas deyil. Onu da mən deyim sizə. Heç mən özüm qeydiyyatı deyiləm orada. Necə gedir? Salarıq. Sizi də salarıq ora. Hə, tək xanım gəlsin, əsr xanım gəlsin, onlar alınır. Xanım, xanım dedi ki, ev mənim evimdir. Ev oğlumun evidir. Siz elə deyir. Bəli. Ya bu insan başqa bir şeylər istəyir. Prosta indi sadəcə olaraq biz üstünə getmirik ki, seçimidir, öz istəyir. Zatən mən bir şey sual verir, deyəcəm. Zatən bu proqramda evlilik baş tutacaqsa, bu dövlət qanunu ilə baş tutacaq. Əlbəttə. Rəsmi qaydada baş tutacaq. Hər kəs bunu gözə alsın, gəlsin. Bəli. Burada evlilik olacaqsa, qanunla rəsmən olacaqdır. Ümid kişi, sizin nəvələriniz var? Mənəcə ki, şu an bakışı Sübahidir. Nə növə? Dəqiq. Biri 19 yaşında, biri 24 yaşında. Mən cəmi həyatda bir dəfə evlənmişim. Nə işkəsin, qeyri qanunu yaşamamışam. 100% araşdım. Yox. Sübahidir oğlanlarınız ikisi də? İkisi də Sübahidir. Birinin 24, zabitin 24 yaşı var. Olur ki, 19 yaşı var. Derim ki, Aysar bəy, bu Ümid müəllim ilk görünüşdən eqaistə bənzəməsə də, eqaistə bənzəməsə də, öz iki oğluna ana gətirir, xörək hazırlayan gətirir, başına tumar çəkən gətirir, onun balasını qəbul eləmir. Xanım, mənim oğlanla mənimlə yaşamır, mənim Qarabağda, Naxçıvanda da siz haradan bilirsiniz? Niyə söz demək xatırı? Ay qardaş, qaydacaqlar da, Naxçıvanda, Qarabağda qalmayacaqlar ki. Mən oğlanlarımla evləndirsəm də yaşamacağım. Mən, dünən dedi, buradaydı siz. Dedim ki, cəvan ailələrə müstəqillik lazımdır. Xanım dedi, onu da siz. Mənim rayonda evim var. Mən istəyəndə gidib rayonda yaşayacağım. İstəyəndə burada... Xəbərimiz var ki, burada nə qədər insan varsa, sizin əsl niyyətinizi deyəndə siz agresivləşirsiniz. Çox agresiv. Mən hələt eləyirəm. Mən əgər pis niyyət nə olsa, deyərdim ki, hər sən niyyətinizdən söhbət keçmir. O birisi, mən yalanı sevməm. Nə var, buyam. Rövşənəm, mən indi sənə də bir sualım olacaq. Mən sizin qərarınızı işitmək istəyirəm. Hələ də mi içinizdə bir duyğu yoxdur, istəməzsiniz ondan bərabər qalmaq? Aferin qızım. Yox. Aferin. Niyə? Məhz oğlunuza qahmar çıxmadığına görə? Bəli. Bir də ki, mən içəri girməmiş. Oğlumu hallandırdı. Kimi? Ay kişi, mikrofonu əlində tutun, nə danışırsan? Mən heç oğlumdan heç hallandırmamışım. İlk gəldiyimdə. Yox, siz deyin, oğlum var 24 yaşında. Oğlumla mümkün danışanda. Atası belə olur, onda mən qəlbim sınmışdı. Bu adam uşağı olan arvatdan evlənməyəcək. Bu həyatımı yaşamaq istəyirəm deyir, ona bir dənə deyən, gülən, həyatı sevən, şaxşaxlı bir qadın lazımdır, amma düzgün qadın. Limon ucuna frayır. Bir dəqiqə. Sənə niyə sual verir? Frayır. Bir dəqiqə. O sualın məxrəcini deyim. Bugünə qədər niyə evlənməmişsən? Siz psixolog deyilsiniz. O məxrəci nədir? Düzgün tanımadın. Sən indiyənə qədər kimdən yaşamışsan? O sualı verdi mənə. Oğlu ilə kimdən yaşayacaq? Yox, başqa mənada. O sualın məxrəci odur. Verdi cavab. Yox, adam oğlu ilə yaşayıbdı, adam kimdən yaşayacaqdı? Oğlu və özü. 24 yaşında... Rusiyada yaşamışam, hiç kadar yaşamışam. Bir dəqiq, bir dəqiq xaşıyam. Mən bir şey söyləmək istəyirəm. Sizcə... Kimdənsə yaşamaq istəyən bir qadın rəsmi şəkildə, ciddi şəkildə evliliyə gələrmi bu studiya? Həyatda hər şey ola bilər. Üzü açıq belə çıxarmı? Bir dənə telefon zəngi gəlməyib ki, Gülşən belədi, Gülşən elədi. Bir nəfər zəhv vurmayıb ki, onun həyatında mən olmuşam. Amma qardaş çox düzgün eləməyib. Yəni, söhbət ondan gedir ki, hal-hazırda bu qadının elə özü boyda, özü yekə kişi bir ər kimi bir oğlu var. Sadəcə olaraq, İstəsə ki, o kənarda həyatını yaşaya bilməz o insan. Yaşaya bilməzmi? Yaşamaq üçün bütün kriteriyaları var. Bütün kriteriyalar, bütün meyarlar və bütün ölçüləri var. Mən onun oğluna da xoşbəxtlik artıq. Sadəcə olaraq rəsmi, ciddi, ağıllı bir ailə həyatı qurmaq istəyir. Vəssalam. Hanımın haqqı var. Sən də haqqın var. Güya bu bəyəfəndilər kənarda gedib həyatlarını yaşaya bilməzlər. Bu bəyəfəndilər güya həyatlarına, o cürə ev eşiyinə, dəmdəsgahına bir xanım gətirib deyə bilməz ki, gəl bərabər burada yaşayaq, yüzünə əli sallasa yüzü gələcək. O ciddi bir evlilik istəyirlər bu adamda. Zavul müəllim, valla mən evlənsəydim, çoxdan evlənmişdim. Mənə pul da təhlib eləyən olub, üzr istəyirəm.
Ben altın, Allah'ın dostun 60 bin kapımın ağzına gel. 40 tane hunuşka da getirir, tüyük de getirir. Sadece ola, bana çok kadınlar gelir mesela aile kurmağa. Bəli, bəli, bana çok kadınlar. Mən, Kübra Hanım, Kübra Hanım, Günlar Hanım deyir, mən propiska eləyirəm. Bir dəqiqə, sual verdim, mikrofonu qoy aşağı. Bir dəqiqə, bir dəqiqə. Xeylağı, mən qorxuram. Başaçdır. Qorxuram. Bir saniyə. Bir saniyə. Sən, mən əgər burada, bura gözəl xanım kimi qoşulmamışam. Mən əgər burada məsləyimi təmsil edirəmsə 10 milyonluq əhaliyə, mərd mərdanə. Əgər mən ağzımdan çıxardıramsa, mən eləyirəm. Deməli, mən eləyirəm. Aydındır. İndi qoy yerə. Qoy yerə. Sakit. Sakit. Çaşma. Buyur. Sadəcə olaraq hər kəsin bir haqqı var və bugün Rəqsanə, Röşanə üçün bu studiyada olan bir bəyəfəndi onunla ailə həyatı qurmaq üçün razılıq istəyir ondan. Sadəcə olaraq ürəyinə yatıb və fikirlərini söyləmək istəyir sənə. Mikrofonu bir dənə zəhmət olmasa götürün. Mən salamlayıram hər kəsi, böyükləri, ekspertləri. Mən zarmıram, dünən bu eşitdim siz dedi yoxsa, bir nəfər mənə dedi. Əgər düzgün adamdırsa, məni bir qırağa çəkib, onu maddi deyə bilməlidir, yoxsa deyə bilməlidir, döyürdü. Necə? Anlamadıq, həmən... necə yəni? Yəni, verilişdən kənar? Bəli. Axı, ixtiyarı yoxdur. Axı, verilişin qaydası var, ixtiyarı yoxdur onu eləməyə. Verilişdə olan insandırsa, bunu burada söylüyor. Onun ixtiyarı yoxdur. Onu biz icazə vermirik ki, nə olacaqsa burada olacaq. Mən yox deyirəm. Mən bir də onun deyir ki, xanım, yaxşı varı, dövlət var. Mən birinci dəfə demişəm ki, mən bura vardan, dövlətdən ürtü gəlməmişəm ailə qurmağa görə. Mən anlamadım. Kim deyib ki, var dövlət? Var dövlət söhbət hərdən çıxdı. Xanım kimsə dedi, nə deyib? Bir nəfər xanım dedi ki, dedi? Yaxşı varı, dövləti var. Kim dedi sənə? 1000 manat maaş xanım, alır. Kim dedi burada, sənə? Buradakı xanımlardan kimdirsə? Röşənə açıq danışdı, yəni biz burada açıq danışırıq. Kim dedi sənə? Kim dedi də sənə? Valla qapının ağzına dedi. Kim dedi? Tanıyırsan, burada dayanın o xalı. Bəli. Kimdir? Qapının ağzında dayananları, filan kəs mənə dedi. Kimdir? Zaur. Hə? Deyos. Kim? O xanım, adım bilmirəm. Kim də, kim? Qızım, kim deyib o sözü sənə? Burada eləşənlərdəndir. Bəli. Kimdir? Göstərdə kimdir? Nə var ki? Mən deyim də, açıqlama verə bilərəm. O qız cavab. Kim? Hansı xanım? Sarbaş. Bir nəfər elə bilər, dedim ki, burası onun rəyim bil. Yəni, ben ola bilər ki, kime dedin de? Gülbəndə. O da nəmin sonra, olmasın. Başka şey deyilməmişim, heç o qız işime salam da verilməmişim. Aa, bu kardeş geldi bu. Ha. Sadece olarak ben hemen yol vermişim, bir kelime söhbətimiz olmuyor da. Ben prost dedim ki, rəyim başka şey. Niye elədin ki Gülbənd, niye böyle eləyirsən ki? Onu vermiyorum. Gedirdik biz ikimiz o bacıyla. Əmi dedi ki, mən hərbiçiyəm. 70 yaşında yaşım var.
Gülbənd xanım, sizə də o xanım mənlə evlənər görəsiz. Və belə, dedim ki, əmi, valla o xanım yaşlı adam istəmir də, o cavan istəyir ki, evlad olsun. Və bir də belə, vəz salam. Da başqa işlə. Demək, sənin ürəyinə yatmışdı Rövşənə, hə? Hə, dedi, ürəyinə, dedi, çox ürəyimə yatıbdı. Mən üzr istəyirəm, ola bilsin ki, artıqdan artıq. Mənim ürəyimə yatmışdı, mən onu evlə gizli saxladım. Bu, vayın tayini kimi. Prost, mən sadəcə olaraq ona bir... Onun yanında... Özü hərbçidə ona görə deyir. Keçmiş hərbçidə ona görə vayını tayini deyir. Mən bir balaca... Mən yaxınlaşdım ki, elə... Gəlin bura. Artıq sizi hər kəs gördü və bildi. Gəlin studiya. Niyə də yox? Keçin zəhmət olmasa, burada pləkən var, ehtiyatlı olun. Aha, o divana keçin. Pləkən var. Siz... Mən sadəcə olaraq dedim ki, bir balaca bir... Ümumiyyətlə dedim, dərba, sabah gələcəksə, mən gələrəm. Gəlməsə, mənim başqa yerdə işim var. Bu da başladı, nə bilim, ailə quracaq, neçə, mən də ta iş üstüm vurmadım. Başqa söhbətiniz olur. Amma özün yaxınlaşmadın da... Xeyr, bəli, hərbət, hörmət, mən ola bilməz. Mən qanunlayıca rəyət edəm. Siz neçə yaşınız var? 70. 70 yaşınız var, övladlarınız var mı? Amma 70 yaş vermək olmaz. Bəli, iki oğlum var, ikisinin evləri var, eşitləri yolmuşlar. Onlar bilirlərmi ki, siz ailə qurmaq istəyirsiniz? Onlar çoxdan bilirlər, madər... Mən özüm üçün yaşayıram. Onlar da özləri üçün yaşlı, əlaqam var, bəli, onlar heç bir maniliyə yoxdur mağa. Bəs niyə çəkinirdin çıxmağa? Valla, nə bilim, mənim yoldaşım, ali təhsil müəllimi də Xətayət 59 nömrəli məktəbdə işdir. Prosto 150 müəllim var, hamısı mənim saat baxır, izləyir. Mətanət müəllim mənim yoldaşı çıxır, ona görə utandım. Dördüncü ilacı artıq keçib, istəmirdim. Belə sədaqətdə ailə olduğuna görə mən həqiqətən də istəmirdim ailə qur. Da sonra da böyür başdan qohum əqrəbə deyir ki, da artıq. Özünə görə soru çəkirəm. Aldığım maaşı ilə ancaq orada-burada özünüz bilirsiniz. Nə qədər maaş alırsınız? Mən Xətay rayonunda qaldım. İki otaq evdə iç-içə. Kupçalı hər şey 32 kvadrat. Öz evindir? Bəli, öz xüsus evindir. Heç kəsin ona adətliyi yoxdur. Maaşın nə qədərdir? Maaşım 1000 manat. 1000 manat? Bəli. Təklif nə deməkdir? Təklif nə deməkdir sənə? Tələbəçilikdə görmüşəm, sonra nə bilim, belə təliyə işləyir, dörd divar. Tənha deməkdə, yəni ki. Bax, gəlirsən, səhər çıxırsan, günün necə başlayır və necə bitir? Valla, elə-belə özün üçün deyirsən, nə istə, bugün bir tər keçdin, görürüm, sabah nə olacaq. Belə ümidənə yaşayırsan. Amma elə-belə baxanda istəyirsən ki, vüsyol olasa. Mən rəhmətli yoldaşım vüsyol idi. Maaş şehrlər deyirdi, özün şehrlər idi, hər şey var. Biridir ki, mən tayh elə-belə, mıs-mısı ilə işim yoxdur, biraz lor qaydasını deysək. Ancaq deyib gülmək. Bizdə heyl olub. Elə bizim ailəmizdə də heyl olub. Biz Qarabağdan da özü bilirsiniz, mən deymişəm sizə. Əsmir. Orada deyim, bizə işimiz var, hər şey öz qaldırır. Sonra mən saymam. Burada biraz o haşiyyədən kənara çıxmıram. Bax, səhər durdun. Bəli. Nə edirsən? Tezdən durdun. Tezdən durdum, mən biraz idmanla məşğul olam, özüm üçün, xırdaca. Sonra yuyunuram, başlayım, siz demişsiniz, çay. Çay? Səhər-səhər bir acı çay içirəm, biraz ənəmənə gəzirəm. Acı çay içirsən? Bəli, acı çay içirəm, bir balacaqsın. Tezdən yeməyəm. Çayını şirin eləyən yoxdur da sənə? Yox, dururam, özüm qabiliyyətim yaxşıdır, özüm təmizləyə rəyat eləyənəm, özüm təmizləyə. Evini kim təmizləyir, kim yığışdırır? Qardaşım qızları var, hərdən onlar gəlir, heç onlar da mən rəvə bilməm gəlməyənə. Çünki onun qonşu hələ bir cürə başa düşər, onlar nə bilir mənim qardaşım qızlar. Özüm təmizləyəm, dost sorun, hər şey var, evimin əşyası hamısı var. Bir orijinal paltar yuvan maşını yoxdur, o da baxacaq. O mexanizm da gəlir. Aha, paltarlarını kim yiyor? Paltarları? O qardaşım qızlar gəlir, müəyyən paltarları. Aha. Burasını da bilir. Qalanlar da heç bir şey. Kim var ki, tək özüm? Axşam, gün orta nə inirsən? Çıxdın ki, hara gedirsən? Hara gedirsən gün orta çıxıb? Heç nə ilə, mənim ofisiyyəl yoldaşlarım var, onlarla söhbət eləyəm, domino bilə bir şeylərə başımı qatıram. Onlar öz evlərəm, mən yenidən bir də dərsi bilməyən uşaqlar kimi öz evimə qayıdıram. Axşam gəlirsən, nə baş verir? Bəli, televizora başımı qatıram. Dörd divar, televizor, bir də hərdən görsək yoldaşlar, və yaxud mən gedirəm qonaq. Bir də sizin adınızı bilmədiyə biz. Müzəffər. Müzəffər bəy. Müzəffər bəy, nəvələr var? Bəli. Nəvələr var? Var, bəli. Neçə nəvədir? Üç.
Ay maşallah. Dünyada indi görürsünüz mü ki xanımın yerini heç nə vermir? Onların Ali Rəziyalıdır özləri tərbiyələş, mən ola adətim. Qadının yerini heç nə vermir bir kişinin həyatında. Özüm özüm tərbiyələş. Heç nə. Və bir qadının da həyatında kişinin yerini heç nə vermir. İnandırım sizi ki, nə övlad, nə heç nə vermir. Mümkün deyil. Məncə istəyərdim ki, tamaşaçılarımız da bir qoşulsun görək. Rüşanə qərar verə bilərmi bu həyata, yoxsa yox? Və burada olan... Sən neçə evini sattın xanımın üçün? Bir ev. Sattın o xanımın malicəsi üçün? Bəli. Alınmadı mı? Yox. Nədən əziyyət çəkirdi sənin xanım? Mədaltı vəzin həkimdə. Xərçəngindən? Mədaltı vəzin. Bədənin nüvəsidir mədaltı vəzin. Mədaltı vəzi orqanizmin... Hansı ki heç nüvəsi deyil. Onun törəmələri pankreasın çox mürəkkəbidir. Gecikdirilmiş halda... Ona toxunmaq olmaz, hər kəs bilir. Yox, erkən mərhələdə götürmək olur, amma gecikmiş mərhələdə təəssüf ki... Proqnozlar çox... Mikrofonu götürdü. Bilirsən, dayını söylüyor, biraz dayıyla söhbət elədi, reklam arası. Müzəffər dayımız çox səliqəli bir insandır, çox gözəl bir insandır. Tanışkarım mənim. Söylüyor ki, rəhmətli xanımım da sizi çox istəyirdi, indi istəməsin. Allah rəhmət eləsin. Sən bayaq dedin ki, mənim Umuda sözüm var. Umuda sözüm əlbəttə ki var. Əgər o xanım yox, başqa bir xanımsa, ailə tərzində aparacaqsa, əlbəttə onu qeydiyyata salmaq. Yox, onu demədin. Sən dedin ki, mənim Umuda bir deyəcəyim olacaqdır. Danışdıq ya, reklama çıxmamışdan qabaq səndən, yox, sən dedin. Yox, şey ondan başqa. Yox, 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 sən mənə dedin axı. Hə, eləsin deyirsən. İndi əgər dediyimizdə qıda alınması, sorusu, Umudu yox, mən demişdim. Yox, sən dedin ki, mən Umuda deyəcəm ki. Mənə dedi ki, Umuda deyəcəm ki, qaydandakı Umud. Əgər səndə xanımla alınmırsa, zəhmət olmasa o kreslodan qalx. Demişdi mi sənə? Dedi, sən açıq danışa bilirsən, bu kişiyəl olmağına baxma. Bu yaşda da yaxınlaşıb söz demək cəsarəti yoxdur. Bu, sən utancaqlığı hində durur. Yaşa bax. Çeriz məndən, deyir ki, bax, xanıma deyinə ki, bax, belə bir şey var. Daha Rövşanı xanıma deyəndə, o demişdi birinci gün, ancaq mən onu gizli saxladım. Üstörtülü Rövşanı deyim, belə bir adam gəlir. Sən ora keçmək istəyirsən? Buyur, mən böyük məmniyyətlə... Nəticəni bilmirəm ki, mən. Bəli. Müzəffər müəlliməm, çox keçən yaraşar, mən hədə edirəm. Yox, əsr takmışsınız, valla, bax, bilirəm, xoşbəxtlik arzulayıram. Bəli. Siz qürəklə, elə şad olaram. Gidim, keçim ora. Git, keç ora. Pləkən var, pləkən var. Ha, bu başqa məsələ, o qız çox cavandır. Sən orada eləş. Hal-hazırda sizi bura keçirməkdə məqsədimiz o idi ki, sizə bir zəng gəlib, sizə görə. Bəyə görə? Müzəffər bəyə görə. Hə, adı unutdum. Mənim adından bağlı problemim var da, bilirsiniz. Umuda görə. Hə, Umuda görə. Yox, mənim adından bağlı problemim yoxdur. Mən düz eşitmişəm. Umud bəyə görə. Umud bəyə, hazırsız? Və telefonla qoşula bilirmi, xanım? Zəhmət olmasa telefona qoşun. Və hətta deyir ki... Ümid bəy, söylür ki, mənim... Mən üzr istəyirəm, mən səhv saldım. Sən mənə necə çəp-çəp baxdınsa, qorxdum ya burada. Canım sənə, Gülşən. Allah sənə can sağlığı versin. Və Ümid bəy, hətta deyir ki, övladlarımı yerbəyer eləmişəm, heç kimdən problemim yoxdur, tək yaşayıram, Lənkərandandır. Evim də var, maşınım da var, hətta özüm sürüb gələcəm.
da sizə müasir xanım. Gəlir. Yox, mən üçün onun evi... Məncə bu ultra müasir oldu ya. Yox, alqışlayıram. Şəkili mənə atın da zəhmət olmasa. Elbrus. Mən ən az. Şəkili mənə atın. Ancaq mən üçün maşın... Ev önəmli deyil. Mənə onlar heç bir... Umud, yaxşı da. Valla önəmli deyil. Umud, yaxşı da. Billah, mən bu yaşda bir dəvə maşını almamışam. Ömrü boyu maşına marağım olmuyor. Almamışsan, sən sürmürsən, xanım sürəcək. Sən də oturarsan yanında, kəmərini bağlayarsan... Mən arvad maşını gedəcəm bu yaşdan sonra. Zahar məlif, yox. Onları önəmli, onları qoysun. Bu maddiyyəti kənara qoysun. Onu demir, yəni demək istəyir ki... Maddiyyətdən başlayan xanım mən üçün gəlməsin. Yəni, demək istəyir ki... Sən maddiyyat olmayandan sonra yaşayış yoxdur. Valla, mənim maddiyyat yaşlanırsa... Sən, sən ümid olaraq bir xanımı gətirib acından evdə öldürsən, sənin o qadın olacaq, oturacaq orada. Boşa düşmək. Maddiyyat deyirsən ki, lazım deyil. Gəlsə, deyəcəksən ki, əslində maddiyyatın olmadığına görə xanım sən istəmədi də. Sən deyirsən ki, işləyə bilmirəm, pensiya almıram, təqayüt yaşın çatmayıb hələ, ona görə almırsan. Təqayüt yaşı 65-dən yuxarıdır. Alverim bir dəfə olur. Alverim bir dəfə olur, bir dəfə olmur. Bu xanım da fikirləşir ki, mən bugündən sonra 18 yaşım yoxdur ki, aman varsa da ümid, yoxsa da ümid, bu olmasa mən öləcəm. Yəni 18 yaşınız yoxdur da, başa düşürsən, mən bunu ciddi söylüyürəm. Yəni düşünür ki, mən bugün o evə gedəcəmsə, Ümid sabah yemək gətirməyəcək, deyəcək, bilirsən nə var, bugün qazanmamışam. Gün orta gəlməyəcək, bilirsən nə var, qazanmamışam. Axşam gələcək, bilirsən nə var, qazanmamışam. Və bu niyə ailə qursun? Yenə də mən işləyəcəmsə, mən qazanacamsə, mən gətirəcəmsə, mən yeyəcəmsə, onda da mən niyə ərə gedirəm? Mən nəzər alaq ki, bu cür baxımlı xanımın özünün tələbatları var. Yəni ona lazım olan, bilmirəm, məhsullar mı deyil, nə Mən müasir, düşüncəli, ötkəm, baxımlı bu xanımların tələbatlarını ödəməkdən ötürü bir kişidə ən azı ayda 1500-2000 manat pul lazımdır. Başa düşsən, Ümid. Həm müasirliyini təmin eləməkdən ötürü ki, gəzmək istəyəcək, tozmaq istəyəcək, filan yerə gedək, bəşmən kafedə oturaq, müasirəm bunu istəyirəm və... Bəzənib düzənməkdən ötürü salonlarına gedəcək, ödəyə biləcəksən mi? Əgər bir xanım alsa, lap heç oğlu üçün ev istəmir, özünə görə. Yoxsa gətirib qapını bağlayasan ki, mən nə yemişəm, yey, içmişəm, iç. Sən müasir istəyirsənsə, sən o könlümdən keçənləri istəyirsənsə, onun bədəlini ödəməlisən. Hazır olmalısan. Mən bəlkə səhv deyirəmsə, deyin ki, səhv deyirsən. Yox, krasavçik, başqa bir sözdə yox, krasavçik, Alo, alo. Alo. Bəli. Ooo, Sevil xanım. Salam, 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 qardaş. Sizə təşəkkürlüyünü bildirirəm. Sizinlə çox sevirəm. Günay xanımla sizi çox istəyirəm. Həmşə sizin gözlərinizə baxıram. Çox sağ olun. Sən maşını özün sürürsən? Bəli. Maşını özün sürürsən? Bəli, bəli, zahar məllim, bəli, qurban sənə. Sən çox gözəlsən, o ürəyim partladı. Siz mən gözəl ola bilmərəm, sənə qurban. Siz mənim ürəyimsiniz, Günay xanım mənim ürəyimdə, həmişə bütün verişlərdir. Can, can, siz də bizim ürəyimsiniz. Amma çox gözəl xanım onu. Siz çox orada belə incitmək fikri var. Səni türk aktrisalarına oxşatdım, qız. Eynən. Mənə nə cavab verəcək, sarfadın ki, hiç sən məndə. Yürəkli deyəsən məndə. Nətər, nətər? Tövbə, işitmirəm burada. Bir də deyə, bir də deyə, işit... O, lap o, şey, Ulduz filmindəki Ulduz yazmışdı. Qaş desəm məndə, göz desəm məndə. Siz məni telefonun dəstəyindən işitin, zəhmət olmasa. Uşaqlar, deyin televizyon... Telefon... Deyirəm ki, sən nə dedin? Dedin ki, qaş desəm məndə, göz desəm məndə. Bəli. Nətər dedin onu, dedin qaş desən məndə, göz desən məndə. Yox, yox, qaş gözlə adamı bəyənməzsə. Demir, tacizik xanım istəyirəm, belə sürək xanım istəyirəm. Bəli, o məndə. Kişi kimi də qanım anlar. Deyir, ürəkli xanım istəyirsə, o mənəm. Gəlsin, debatada bura. Deyir, o zaman gəlsin bura, deyir. Hə? Ay uşaqlar, mən bu telefonu heç eşidə bilmirəm. Nə olar, bunu düzəldin də bir dəfə. Yenidən qoşun da, yenidən qoşun. Xanım çox maraqlı danışır, amma təəssüf ki, biz onu eşidə bilmədik. Mən də heç nə eşitmədim, Allahım.
Heç mən də eşitmədim. Narahat olma. Bu yaşla əlaqədar deyil. Sadəcə olaraq texniki problemdir. Şəkillərini gördük. Ay, öldüm ya. Məncə çox bəyənəcək. Yanındakı sənətkara bax hələ. Onun onunla nə əlaqəsi? Səs gəlmir də bura gəlmir. Elə bildim gəlir şəkilə baxma. Qəşəng qadındır. Bəli. Eşidirsiniz məni? Sakit olun, sakit olun. Bəli, eşidirəm. Siz söylədiniz ki, qaş gözü demirəm, nəyi deyirəm dediniz, mən onu eşitmədim. Alo. Bəli. Dey görün, bayaq dedin, qaş göz demirəm, nə deyirəm, nəyi deyirdin? Bas, dirəkliydin məndə, baslarıq məndə. Nə bilmə, özümü tərifləmirəm də, mənə indi gələrəm etirə, gör nə qədər itin qazanaram orada. Bax, mən sənə bir şey deyim. Artıq mən özüm. Heç kim inanmaz ki, mən verdişə çıxıramsa, kiminsə elçiliyinə. İnanır. Özüm yaşlıyam, demirəm 15 yaşım var, 20 yaşım var. Xeyr. Qaldı ki, hamısı mənə, necə deyərlər, nəyəsə görə xətrimi çox istəyirlər. Bilirlər ki, mən, nə bilim, öz qururumu... Mən səni bazar ertəsi burada gözləyirəm. Səbirsizliyilə gözləyirik, ya, özdə. Hamımızla birlikdə. Hanım. Üçüncü gün orada olacaqım. Birinci gün gəlir. Əla. Mən burada bir abuhava hiss elədim. Doktorum, sən də hiss elədin, yoxsa bir uroloq kimi? Mənim dəyərlimsən də, mənim əzizimsən. Sənə quzu kəsərəm mən, sən mamanın əllərindən öpürəm, atanın əllərindən öpürəm burada, mənim dəyərli qardaşım. Allah kibəyim olsun. Doktorum. Ələtənlərin çox olsun. Bir dünya görmüş bir həkim kimi, bir insan kimi, nə düşünürsünüz? Mənə elə gəlir ki, heç bir zaman geç deyil, təbii ki. Və əgər bura studiyaya gəlibsə, təbii ki, məncə bir problem olmaz. Yəni, onu hiss eləyirsə, özündə bunu müəyyən mənada bir tələbatı varsa ki, tək yaşamasın, yanında insan olsun. Mənə elə gəlir ki, bir problem olmaz. Amma ehtiyac olarsa, biz urolojik yönləndə dəyərləndirərik. Ehtiyac olarsa. Minnətdaram. Amma burada məncə hər ikisinin də övladları artıq, mən bilmirəm, biz o gəldi burada oturdu, hələ ki xanım sakitdir, dillənmir, bir şey söyləmir. Amma biz yenə də mənim üçün önəmli olan Gülşənin fikirləridir. Mənim üçün önəmli olan... Bu arada olan... çox üzr istəyirəm, gələcəkdə uşaq sahibi olmaq üçün kişi üçün üst yaş xəddi yoxdur. Qadın üçün var, amma kişi üçün yoxdur. Eşitdiniz? Alimlər bizim fikrimizi dəstəkləyir.